Doğru xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən iyulun 12-sinə gözlənilən hava məlumatını təqdim edir. Beləliklə, sabah Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvan ərazisində yağmursuz hava şəraiti müşahidə olunacaq. Mülayim şimal-qərb küləyi əsəcək. Temperatur gecə 20-24, gündüz 27-31 dərəcə olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunundan 763 mm civə sütununa yüksələcək. Azərbaycanın əksər rayonlarında da yağmursuz hava şəraiti müşahidə ediləcək. Lakin gecə və səhər bəzi dağlıq rayonlarda qısa müddətli yağış yağacağı ehtimalı var. Duman gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 30-35 dərəcə təşkil edəcək. Çimərliklərdə suyun hərarəti 29 dərəcəyə çatacaq. İstənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.